Şəkildə tarixi abidədə körpələrə məxsus sümüklü qallıqlar aşkarlanıb. Qallıqlar Yuxarıbaş Milli Tarix Memarlıq Qoruğu arasında yerləşən və hazırda şəbəkə səxi kimi fəaliyyət göstərən tarixi bir mərtəbəli tikilidə tapılıb. Dövlət Turizm Agentliyi tərəfindən tarixi binanın içindəki beton döşəmənin təmiri zamanı 0.8 sm, 1.2 m dərinlikdə 100 ilə qədər müddətə aid 2-3 yem doğulmuş və ya az yaşlıya məxsus sümük qalıqları aşkar edilib. Faktla bağlı Şəki rayon prokurorluğunda araşdırma aparılır. Ərazidə qazıntı işləri isə davam etdirilir.